Torpaqlarımızın azadlığı uğrunda canından keçən vətən oğullarının ailələrinə yüksək diqqət və qayğı göstərilir. Oğlumun xatirəsi hamı tərəfindən əziz tutulur və şəhid ailəsi olaraq dövlətimizin qayğısını daim hiss edirik. Bu sözləri Qusar rayonunun Çiləgir kəndindən olan şəhid atası Əli Heydər Ağaverdiyev bildirib. Uşaq şəhid olandan sonra sağ olsunlar, prezident, yuxarıda oturanlar, hamısı bu işlə məşğul olanlar. Mənim oğlum adına qəşəng küçə var Qusarda, böyük məktəb var. Sağ olsun məktəbi kollektivi də bu gün də onu yaşatırlar, danışdırırlar. Onun barəsində təzə gələn nəslə məlumatlar verirlər. Prezidentimiz də sağ olsun ki, ev verib mənə, evinə təmin edir. Ailə məlum söhbət ki, mavinət verirlər bizə. Narahatçılığımız adımız yoxdur. Mən öz tərəfimdən bunu deyirəm. Kim mənə şərikdir, şərik də gül özü bilər. Mən 50 il sürücü işləmişəm, halal zəhmətimlə yaşamışam və narahatçılığım yoxdur. Sağ olsun, bizi bugün də siz gəlmişsiniz, bizdən xəbər tutmuşsunuz. Bu, bizi şəhidlərimizin ruhuna bir dənə ən gözəl nətər deyirlər. Hədiyə kimi də təsəllidir. Həm bizə də təsəllidir. Biz nə istəyirik ki? Biz istəyirik ki, nə qədər biz yaşayacaq. Biz qalmış gözlərimizdən görmək istəyirik ki, torpaq azad olunsun. Biz də bütün başqa millətlər kimi ürəkdən güləyik, sevinək və maralarımızı həmişə yaddan çıxartmayıb, onlara görə yaşadığımızı sonradan gələn nəslə bəzi insanlara aşılayaq, onlara da bildirək. Bir təsəllidir bizim üçün. Ancaq ən böyük təsəllim birinci, dövəmin dünyaya gəlməsidir, ona adını qoymuşam. İkincisi, torpaqlarımız azad olsun, biz de rahat nəfəs alaq ki, yəni biz şəhidlərimizin qısası vardır. Prezident İlham Əliyevin Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında fərmanına əsasən Ağaverdiyevlər ailəsinə də 11 min manat məbləğində birdəfəlik ödəmə edilib. Bundan əlavə şəhid ailəsi aylıq 300 manat məbləğində Azərbaycan prezidentinin təqaüdü ilə təmin olunub. Sevda Cəfərova, İlxan Yusifli, Əfqan Poladlı, Azərtac, Qusar.